xanımlar və cənablar, hörmətli qonaqlar, hər birinizi ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunmuş Ulu Öndər Heydər Əliyev və liderlik fenomeni mövzusunda Respublika Elmi Konferansında salamlamaqdan böyük sevinç və qürur hissi duyuruq. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Azərbaycan xalqına eşq olsun. Yaşasın müstəqil Azərbaycan, Azərbaycan, Azərbaycan. Hörmətli yubiley konferansının iştirakçıları, sizin hər birinizi salamlayıram və konferansın işinə uğurlar arzulayıram. Əlbəttə, bu günləri təkcə Azərbaycanda deyil, bütün dünyada Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi böyük qürurla, iftixar hissi ilə qeyd edilir. Əlbəttə, bugünkü müasir Azərbaycan dövləti Ulu Öndər Heydər Əliyevin uzun illər zəhmət çəkərək çalışdığı, yaratdığı ən güclü müasir dövlətlərdən biridir. Və bugünkü Azərbaycan Respublikası həqiqətən də təsadüfən deyilmir ki, Ulu Öndər Heydər Əliyevin şah əsəridir. Azərbaycan xalqı Heydər Əliyevi haqlı olaraq xilaskar adlandırır və mənim yeni etməliyimə düşüb Heydər Əliyevi tanımağım bu vaxtı 11-12 yaşım var idi və çox qarışıq bir dönəm idi. Hər gün şəhid xəbəri gəlirdi, ümumiyyətlə Respublikada qarışıqlar vardı və Heydər Əliyevi o vaxtı Heydər Baba deyirdilər, yəqin mənim yaşıdlarım xatırlayar. Heydər Baba gələcək, bizi xilas edəcək. Və elə də oldu, Heydər Baba gəldi, Azərbaycanı o çətin şəraitdən xilas etdi. Psixoloji dərnisi təşkil elədiyi Ulu Öndərin 100 illiyinə bağlı jubiley tədbiri bu institutun daha bir keyfiyyətini göstərir. Heydər Əliyev xalq adamı idi. Yəni, ölkə başçısı, o dahi böyük siyasətçi xalqın içində çıxanda xalqın dilində danışırdı. Ulu Öndər deyir, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Təbii ki, biz də fəxr edirik ki, Azərbaycanın bütün dünyada tanıtıran bir lideri var, Ulu Öndərdir. Və mənim çox dediyim bir beyt var. Millət yoludur, haq yoludur, tutduğumuz yol. Ey haq, yaşa, ey sevgili millət, yaşa var ol. Sağ ol. Mən düşünürəm ki, Azərbaycan xalqının bəxti var. Azərbaycan xalqının bəxti var ki, Heydər Əliyevi, o anda ki, həmin o təyyarə onu çox az bir məqam qalmışdı ki, yenidən müstəqilliyimiz əldən gitsin, həmin anda o təyyarə Heydər Əliyevin Naxçıvandan Bakıya gətirdi. Bəli, Azərbaycan bəxtli xalqdır ki, Heydər Əliyev kimi lideri vardır. Heydər Əliyevin məşhur gənclərin birinci forumundakı çıxışı var. Mən gənclərə tövsiyə eləyərdim, onu dəfələrlə oxusunlar. Orada o çıxışında o gənclərimizə çox böyük dəyər verməklə, gənclərimizin gələcəyinə inanmaqla, inamını ifadə etməklə yanaşı, həm də elə tövsiyələr vermişdi ki, o tövsiyələr bugün də, gələcəkdə də gənclərimizin bir növ yol xəritəsi kimi gərəyinə gələcəkdir. Heydər Əliyev o forumdakı çıxışında deyir ki, bilik öyrənin, amma biliyi hafizənin gücünə deyil, təfəkkürün gücünə öyrənin. Təfəkkürlə öyrənilən bilik insanın əqidəsinə çevrilə bilər. Heydər Əliyev 20.
20-ci əsrdə Azərbaycan xalqının yetişdirdiyi dünya siyasətinə, dünya arenasına, dünya dövlətçilik tarixinə təqdim etdiyi böyük siyasət və dövlət adamıdır.